Bəli, davam edirik. Son dəfə qalmışdıq Excel-ə aid düşə biləcək suallar. Excel-ə aid düşə biləcək suallardan birincisi budur ki, xanada neçə diapazon var? Daha doğrusu diapazonda neçə xana var? Belə tipli sual. Məsələn, belə bir diapazon yazıram sizə. Bərabərdir A3 qoşa nöqtə F9. Bu diapazonda neçə xana olduğunu necə tapıram? Təbii ki, bizim qabağımızda Excel yoxdur. Bizim bu formada saymamız da mümkün deyil. O zaman mən nə edə bilərəm? Nə etmək lazım idi mən? Burada olan sütunları saymaq lazımdır, sonra sətirləri saymaq lazımdır və bir-birinə vurmaq lazımdır. A-dan F olan sütunların sayını sayanda yenə deyirəm, orada bizim qabağımızda cədvəl yoxdur deyə. A-dan F-ə kimi əlifbanı tez yazıram. A, B, C, D, E, F. Neçədən oldu sütunumuz? Bəli, 6 dənə sütunumuz oldu. 6-nı yazıram buradan. Qırağına da bir dənə su yazıram ki, bilim ki, bu sütundur. Sətirlərin sayını tapanda nə edirəm? 3-dən 9-a qədər saymaq həmişə asan deyil, çünki böyük ədədlər də ola bilərdi. Böyük ədəddən kiçik ədəd çıx, üzərinə 1 gəldi. 9-dan 3-ü çıxdım, üzərinə də 1 gəldiyim zaman neçə elədi? Bəli, 6 üstə gəl 1, 7-dən. Deməli, onda burada neçə dənə xana var? Bu da oldu sətirlərin sayı. Bəli, sütunların da sayını sətirlərin sayına vuranda 42 dənə xana olduğunu görmüş oluruq. Düşə biləcək ilk sual belədir. İkinci sual, sürüşdürmə sualıdır ki, məncə bunu hamı artıq bilir. Bizim uşaqlardan bunu İnanmıram ki, kimsə bilməsin, amma yenə də öyrənək, təkrarlayaq. Tutaq ki, deyirəm ki, sizə B3 xanasında belə bir düstur yazılır. Dollar A3 üstə gəl. B olsun C, C dollar 2 üstə gəl. Üstə gəl. B2 üstə gəl 5. Bax, belə bir düstur verir. Və deyir ki, mənə B3 xanasında olan bu düsturu mən tutaq ki, C7 xanasına sürüşdürsəm, hansı nəticəni əldə edərəm? Bunu tapmaq üçün nə etmək lazım? Baxmalıyam ki, mən B-dən C-yə gələndə neçə dənə addım, neçə dənə sütun qabağa gəlir? Bir dənə sütun qabağa gəlir. Ona görə yazmaq lazımdır plus bir sütun. Qeyd edeyim ki, burada daha da getmək mümkün ola bilər. Məsələn, mən D-dəkini də C-yə sürüşdürə bilərdim. O zaman da minus 1 sütun yazmış olardım. Bunu yazıram ki, çaşmıyor. Bəs sətir 3 dənə nə qədər artıb 7-yə gəlir? 4 dənə də sətir artıb. Altdan yazıram plus 4 sətir. Bunu yazıram ki, çaşmıyor. Və biz bilirik ki, qarşısında dollar olanlar nə eləmir? Dəyişmir. İndi uşaqlar, bax, bu dollar A3 qarışıq ünvandımı, nisbi ünvandımı, yoxsa mütləq ünvandımı? Qarışıq ünvandır. Niyə emirəm bu qarışıq ünvandır? Çünki birində dollar var, birində yoxdur. Və yaxud eyni şəkildə C2, bu necə ünvandır? Qarışıq. Bu necə ünvandır? Nisbi. Və hər ikisində dollar olsaydı, mütləq olardı. Yenə deyirəm, dollar işarəsi var deyə A dəyişmədi. 3 isə sətirdir. Sətirlər nə qədər artır? 4 dənə, deməli bu da 4 dənə artmalıdır. Oldu 7. Üstə gəl. C sütundur. Sütunun qarşısında dollar yoxdur və sütun da bir dənə artmalıdır. C artdı, oldu D. Çünki bir dənə artmalıdır. 2-nin qabağında dollar yox idi, yoxsa var idi? Var idi. Bu səbəbdən 2 dəyişə bilməz. Olduğu kimi qaldı. B-də heç yerdə dollar yoxdur. Ona görə həm sütun, həm də sətirlər dəyişir. Sütun bir dənə artmalı idi. B bir dənə artıb olur. C sətirlər 4 dənə artmalı idi. 2, 4 dənə artıb olur. 6. Və rəqəmlər də heç vaxt dəyişmir. İkinci düşə biləcək sual uşaqlar bax buydu. Belə tipli sual idi. Üçüncü düşə biləcək sual isə ən çox düşən və hər dəfə düşən sualdır ki, bu da diaqram sualıdır. Diaqramın uyğunluğuna əsasən müəyyən qiymətlərin tapılması. İndi buna aid bir-iki nümunə sizə göstərəcəm. Məsələn, bizdən ondan bir neçə hissənin olduğu magistr proqramında yer alan hissəni açıram. Eyni zamanda o həm də abituriyent proqramında düşən mövzudur. Görə indi burada magistr papkası haradadır? Deməmişsə, mən onu D qovluğunun içində atmışdım. D qovluğunun içində magistri tapaq. Tapdım. İndi burada da Excel fayl olmalıdır. Uşaqlar, Excel faylını tapmaqda mənə kömək edin, bizim vaxtımız getməsin. Yenə uşaqlar yazacaq ki, mənim axtarışı niyə yazmırsınız? Çünki axtarışı yazanda bütün kompüter axtarır və bu bizim çox vaxt. Tapdım. İndi Excel-in birbaşa testlərinə basıram. İmtahana düşə biləcək digər bir sual gəlsin. Zaten bunların hamısı imtahana düşə biləcək suallar. Belə suallar. Diaqram suallar. Diaqram suallarında bir mənalı olaraq həmişə deyirik ki, birinci yerdə duran neçənciyə aiddir diaqram? Birinciyə.
İkinci yerdə duran ikinciyə, üçüncü yerdə duransa üçüncüyə bərabər. Hər zaman bir mənalı olaraq, əgər mənə əksini özü demirsə, mən birinci baxmalıyam ki, bu diaqramı hansı diapazon əsasıdır? Deyir ki, A2, C2 diapazon. O haradır? Bax, buradan. Sonra məndən nəyi soruşduğuna baxmalıyam. Məndən nəyi soruşur? C1-i soruşur. Nəyi soruşduğuna nəyə baxmalıyam? Bəzi hallarda nəyi soruşduğuna baxmırıq. Əslində dediyi cavabı tapmışıq, amma hesablamaq davam edir. Artıq nəyimiz gedir? Vaxtımız gedir. Belə hallarla qarşılaşmayaq deyə, uzunla qoşulanlar və İmran. Götürürəm, deyirəm ki, mənim buradan birincim nəyə aiddir? Saat əqrəbi istiqamətində. Saat 12, bax, burada uşaqlar. Adi əqrəbi qoysaz qabağımıza saatı. Saat 12, bax, bu hissə. Saat 12-dən başlayaraq saat əqrəbi istiqamətində. Buradan birinci, buradan birincidir. Yəni, bax, bura A2-dir. Buradan ikinci, buradan ikincidir. Yəni, bax, bura B2-dir. Buradan üçüncü, buradan üçüncüdür. Yəni, bura C2-dir. Və mən açıq şəkildə görürəm ki, C2 A2 ilə B2 nəyinə bərabərdir? Cəminə bərabər. Bunu da açıq şəkildə görürəm. Bəzi hallarda mənim bunu istifadə eləməyimə gərək var, bəzi hallarda isə ümumiyyətlə gərək yoxdur, sual çıxmasın. Ona görə birinci bura qaçmıram. Birinci məlumlardan başlayıram. Bax, buralardan başlayıram. Görüm, harada hər şey məlumdur. Bax, bura baxıram, B1 məlum, A1 məlum, qiymətli yerinə qoyaram, nəyə taparam? C2-ni taparam. Onda B1-in qiymətini qoydum yerinə. Neçədir B1-in qiyməti? Ay sağ ol, 4. A1-in qiymətini qoydum 1. 4 üstə gəl 1. 5. 5-i də 4-ə vurdum 20. Deməli, bura 20. Əgər məndə bura 20-dirsə və 50%-dirsə, onda bunlar 25%-dirsə, onda 20-nin nəyinə bərabərdir? Yarısına. Deməli, hər ikisi neçədir? Hər ikisi 10-dur. Və mən baxıram, mənə nəyin qiyməti lazımdır? C1-in. C1-in qiyməti hansı xanadadır? B2-dədir. Deməli, mən bu düsturdan istifadə edərək cavabı tapacağam. B1-in qiyməti məndə bəllidirmi? Bəllidir. Qoyuram yerinə 4. 2 böl 2, böl 2-də yazdım. Üstə gəl. C1-in qiymətini bilmirəm. Mənə də C1-i lazımdır. Yazıram C1. Vurulsun 4. Bərabərdir. Mən tapdım ki, bura 20-dirsə, bu tərəf neçə olmalıdır? 10 olmalıdır. Deməli, mən bunu nəyə bərabər eləməliyəm? 10-a bərabər eləməliyəm. Və indi nə edəcəm? Buradan o yana nədir uşaqlar? Sadə bir dəyişənin tənlikdir və bundan o yana demək olar mən izah eləməyəcəm. Aydın ki, 4-ü 2-yə böləcəksiniz. Keçəcəksiniz bu tərəfə, sonra məhsullar, məlumlar, vuruq, hasili tapırsınız və s. Bunu bilirsiniz. Bu asan sualdır. Bundan o yana izah eləməyəcəm. Sadəcə buradan C1-in cavabını tapdınız. Gördünüz ki, sualı belə həll eləmək mümkün deyil. Onda nə eləmək lazımdır? Bərabərləşdirmək və bir dənə tənlik almaq lazımdır. Yəni, bax, birinci ilə ikincinin cəmini bərabərləşdirirəm üçüncüyə və belə tənlik həll edilməyə çalışıram. Əgər bu qədər sual asan deyilsə. Aydındırmı? Belə. Şolar, bir də ki, məsələn, burada indi bizdə B1 bəllidir, düzdürmü? Amma B1 bəlli də olmaya da bilərdi. Məsələn, B1-in yerinə yazardı, bura B1 yazdım, amma burada yazardı, məsələn, A1 üstə gəl 2. Deməli, nə eləmək lazımdır? Əvvəlcə B2-ni tapıb, B1-i tapıb, ondan sonra yerinə qoyub bunu tapmaq olardı. Belə addımlarda beynimizdə yaxşı saxlayın ki, bu sizə lazım ola bilər. Üçüncü Excel-lə bağlı imtahana düşən məsələmiz sum funksiyasıdır. Excel-ə düzdür, çox funksiyalar olsa da, təəssüf ki, bir dənə samı salırlar, mən olsam daha çox funksiyalardım. Çünki onlar uşaqların gələcəyində onlara lazımdır. Amma indi Excel-dən ən çox düşən sum funksiyasıdır. Sum funksiyası neyindir uşaqlar? Bəli, diapazon daxilində olan xanaların cəmini tapan bizim bir funksiyamız. Məsələn, bizim count funksiyamız vardı. Bu neyinirdi? Ancaq ədəd olanları sayır. Qeyd edeyim ki, dırnaqda yazılanlar ədəd deyil. Average funksiyamız vardı. O neyinirdi? Ədədi ortanı tapırdı. Yəni, toplayırdı, sonra nəyinə bölürdü? Sayına bölürdü. Minimum ən kiçiyi tapır. Məsələn, bu şalba belə bir sual. Deyir ki, sum A1 qoşan nöqtə C3 nöqtəli vergül A4 C4. Bizdən bu sualı həll eləmək tutaq ki, tərəfdir. Düşə biləcək sualda o qədər asan deyil və imtahan düşmə ehtimalı olan sual. Necədir? Diqqətli olun. Və mən biraz da sual çətinləşdirmək üçün bu 4-ü burada dırnaqda yazım. Bir də dırnaqda yazım. Üstə gəl. Buradan bir dənə vergül qoyub, nöqtəli vergül qoyub. Bir dənə bura dırnaqda 9 alır. Funksiyanı silin. Biraz sualımız çətinləşsin və biz buradan yarana biləcək bütün onlara baxa bilək. Nəysə, indi gəlin cavabı həll edir. Sual həll edir. Deyir ki, sum nə? A1-dən C3-ə qədər. Yəni, mən A1-dən C3-ə qədər ədədləri burada toplamalıyım.
A1 C3 haradır? Bax, buradan da ki, bura qədər. Diqqətli olun. Sum funksiyası ancaq nələri toplaya bilər? Ədədlər, hərfləri toplaya bilməz. Burada 10 ədəddən hansılardır? 2-dir, 7-dir, 13-dür. Bu da neçə elədir? 22. 22-ni yazın, bax onu. Kitabı falan var mı? Bir dənə vermişik, onun altına qoymuşlar. Allah var. Bir devam edək. Sonra mənə deyir ki, A4 C4 diapazonu. A4 C4 diapazonu haradır uşaqlar? Bax, aşağı etsin. İndi buradakılardan hər hansı bir dırnaqdadırmı? Yox. Elə bunları normal formada toplaya bilərəm. 14 bu da 6, 20 də burada elə. Diqqətli olun. Əgər funksiyanın içində 9 dırnaqda yazılıbsa, yenə də o nədir? Yenə də ədəddir. Heç bir fərqi yoxdur. İstəyir funksiyanın içində dırnaqda yaz, istəyirsən dırnaqsız yaz. Heç bir fərqi yoxdur. Ona görə bir də bunun üzərinə sən gəlirəm, 9-u gəlirəm. 20, 22, 9 da burada topladıq, cavabı tapdıq. Aydın oldu? Bu sum funksiyası. Təbii ki, cavab burada yoxdur, çünki biz bu sualı əməlli başda dəyişdik. Biraz çətin formaya gətirdik ki, gələ biləcək sualları qarşılayın. Bir də belə bir sual düşmə ehtimalı çox böyükdür və hər ildə sum funksiyasına aid bir dənə nəsə düşür. Power nə idi? Hər ehtimalı bəlkə düşər. Qüvvəti yüksəltmədir, bunu da bilir. Müəllim, Bəli. diaqramın abirsi forması var ya. Onu da başa Hansı, bilərsən. hansı forması Ləman? Sözlə olan yox, belə yuxarı gedən xəttlərlə var ya. Yəni columns diaqramı, sütun diaqramı demək istəyirsən. Yaxşı. Sütun diaqramlarını tapa bilmək üçün onda biz dimə müraciət etməliyik. Dimin test tablusunu açırıq onda ya da kaderodan fərqi yoxdur. Biz dimdən açaq. Müəllim, ancaq sam düşür. Necə? Ancaq sam düşür. Başqasını görməmişəm. Amma biz yenə də hamısını öyrənmişik uşaqlar. Bizim üçün problem deyil. Sam da düşsə, o bilər də düşsə. Mən sizə kainatdan Excel-i verəndə orada bütün funksiyalar var. Və hamısını işləməyi bilirsiniz. Sadəcə çalışmaq lazım deyil. Və sizin kitabınızda yazanda biz o funksiyaların hamısını orada yazmışıq ki, sizə rahat olsun. Nəysə, mən nə etməyə çalışırdım? Mən dimin kitabını açmağa çalışırdım. Diqqətli olaq görək tapa bilirikmi? Tapdım. Buradan Excel açaq. Biz rekordu başlatmışdıq da, düz görün. Nəzəkin səhv olmasın. Excel'in səhifəsində bir dənə kodçu axtarırıq ki, test kitabından baxsın, bizə desin ki, bizim vaxtımız yetmez. Kim olacaq qoça? Sonra uşaqlar, verilənlər bazasını deyəcəm. Verilənlər bazası çox düşən, yenə suallardan. Yadıma salın, verilənlər bazasını qayıdıb onu da edəcəm. Böyle aşağıda deyil. Gəlmişdik. Sonra bax. Aha. Gəlin bax. Bu uyğunluq sualdır, bunlar asan suallardır, bunlar keçirəm. Ləmanın dediyi tipdə sual, baxın, belə sual. Suala baxırıq diqqətlə. Uşaqlar, nə deyir? Deyir ki, diaqram hansı diapazon əsasında qurulmuşdur? Diaqramın birinci elementinə baxıram. Birinci 8 ilə 10 arasında təxminən 9. İkincisi neçədir? 2. 2-dir, bəli. Ondan sonraki neçədir? 8. Deməli, 9 olmalıdır burada, 8 olmalıdır, bir də neçə olmalıdır? 2 olmalıdır. Ora haradır? Mən burada başqa yerdə görürəm bu ədədləri. B1, B3. B1, B3 diapazonu. Belə bir sual düşə bilərdi. Belə bir sual düşə bilərdi. Bax, görürsünüz uşaqlar, bax, ancaq sam var. Fikir verdiniz? Ancaq sam var. Samın zaten nə iş gördüyünü bilirsinizsə, bunu asanlıqla işləyə biləcəksiniz. Mənim iki nöqtə diapazondur, nöqtəli vergüldən sadəcə. O da çox vacibdir, yaxşı yadıma saldığına görə. Burada 2 nöqtənin olmağı o deməkdir ki, biz B2-dən B4-ə qədər olan B2, B3 və B4-ü götürürük. Amma burada nöqtəli vergül olsaydı və yaxud da vergül olsaydı, sadəcə B2 ilə B4-ü götürürdük. Burada çaşmaq qətiyyən olmaz. Ən böyük çaşa biləcəyimiz yerlərdən biri buradır. Düz deyirsən. Anlamadım. Bax. Baytan. Burada yazsa ki, B2 qoşa nöqtə B4, o deməkdir ki, B2-dən B4-ə qədər olanların cəmi, yəni 7 üstəgəl 34, üstəgəl 5, yəni B2, B3, B4-ün cəmi. Amma burada yazsa ki, B2 nöqtəli vergül B4 və yaxud da B2 vergül B4, o deməkdir ki,
B2 və B4. Yəni 7 ilə nə? Sadəcə 5. Başa düşdün? Anladım. Fərqi. Anladım. Uşaqlar, mən istədiyim diaqram sualından axtarıram. Burada bunlar asan suallardır. Konkret cavabın tapılmalı olan suallardan axtarırıq. Bu da hansı diapazon əsasında qurulmuş? Bizə bu lazımdır. Bizə konkret lazımdır ki, bizdən qiymət istəsin. Yenə hansı diapazon deyil. Uşaqlar, bax burada hər şey məlumdur demək olar. Sadəcə bu qiymətləri nə etmək lazımdır əvvəlcə? Hesablamaq lazımdır, sonra diaqrama uyğunlaşdırmaq lazımdır. Belə bir sualın düşmə ehtimalı daha yüksəkdir, nəinki bayaq kimi. Bayaq hər şey məlum idi. Onun düşmə ehtimalı daha aşağıdır. Nisbətən bizi biraz çaşdırmağa çalışacaqlar. Belədir. Aha. Burada belə olanda sütunlarda götür, yoxsa sətirlərdə. Deyim. Burada da 3 dənə verilib. Ha, 1, 2, 3. ABC sütunlara belə Bax. götürür, yoxsa Belə götürsən, belə götürsən. Birinci, ikinci, üçüncü. Belə götürsən. Birinci bu, ikinci bu, üçüncü bu olacaq. Başa düşdün? Qəşəng sual. İstədiyim sual görmürəm yenə. Bax, bir dənə var imiş burada, bu da yaxşı düşün. Amma sən sütun boyu istəyirdin. Sütun boyu bir dənə haradasa sual xatırlayıram. Tapacağım. Tez tapacağım. Yenə hansı yapacağım? Bizə bu lazım. Bunu da zaten bayaq dedim. Açı. Bunu deyirsən Ləman. Tam sən deyən sualda. Bax, fikir ver. Bəli, müəllim. Deyir ki, C1 xanasında hansı tam ədəd yazılmalıdır ki, hesablamaların icrasından sonra A2, D2 diapazonundan alınmış qiymətlərə uyğun qurulmuş cədvəl aşağıdakı kimi olsun. Yenə bax, hansı diapazon deyir? A2, D2. Deməli, konkret olaraq mən nə etməliyim? Birinci uşaqlar, məlumlardan başlamalıyım. Mən də hansılar məlumdur? A1 məlumdur mu? Bəli. B1 məlumdur mu? Bəli. D1 məlumdur mu? Bəli. Onda mən buranın qiymətini tapa bilərəmmi? Tapa bilərəm. Buranın qiyməti görüm neçə eləyir? 4, 5, neçə elədir? 9, 2 də çıxsam 7. Deməli, elə birinci nəymiş? Bura nəymiş? A2, bura B2, bura C2, bura D2. Yəni uşaqlar, yenə saat əqrəbi istiqamətdə orada getdiyimiz kimi, burada da soldan sağa gedəcək. Yəni burada necə? Birinci, ikinci, üçüncü, dördüncü. Bir dənə sizinlə çaşdıra bilər. Orada bar var. Bar siz nədir? Sanki bu xəttlər belə yox, belə çəkilir. Bildiniz necə? Sütunlar şaqili yox, üfüqi formada çəkilir. Onda artıq ədədləri hesablamaq lazımdır ki, görün bu birinci bu tərəfdən mi başlayır, yoxsa bu tərəfdən mi başlayır? Orada çaşmaq olmaz. Amma burada konkretdir. Çaşmama ehtiyac yoxdur. Birinci, ikinci, üçüncü və s. Neysə, buranın qiymətini tapdım ki, buranın qiyməti neçə elədir? 7 elədir. Bax, indi diaqram bizə kömək edir ki, qalanlarının qiymətlərini neyə bilək buradan? Görə bilək. Deməli, bunun qiyməti neçə imiş? 5. Bunun qiyməti neçə imiş? 3. Bunun qiyməti neçə imiş? 4 imiş, bəli. Bunun da qiyməti 4. İndi mənə deyir ki, C1-i tap. C1 məhsul olaraq yalnız harda var? Ən sonda. Deməli, mən buradan tapmalıyım. Sam B1, C1 nədir? B1-dən C1 toplanır. Ay sol. B1-dən C1-ə qədər. B1-dən C1-ə qədər burada. Qoşu nöqtə də qoysa, nöqtəli vergül də qoysa heç bir fərqi yoxdur. Çünki zaten neçə xana var? 2 dənə xana var. B1, C1. Sam B1, C1. Yəni B1 ilə C1-in cəmi yazıram buradan. B1 üstə gəl C1. Onu da neyini yiyib? 2-yə bölüb və cavab neçə eləyib uşaqlar? Cavab eləyib 4. B1-in qiymətini bilirəmmi? Bilirəm. Neçədir? 5. Tutardı getdi. Qalan nəyə gəldi? Yenə bir dəyişənlik təniyə gəldi. 2 vur 4, 8 elədi. Sonra 5-i çıxacaqsan C1-i tap. Aydın oldu? Yenə deyirəm, bu qədər bu asan da olmasaydı, artıq mən bu bilərdən nə etməli olardım? İstifadə eləməli olardım. Bu da o qədər çətin sual olmadı. Nəman aydın oldu mu? Artıq digər mövzuya keçməliyik. Bəli, müəllim. Digər ən çox sualın düşdüyü ki, hansı ki buna 2 dənə sual düşür, bu verilənlər bazasıdır. Verilənlər bazasından həm nəzəri sual düşə bilər, həm praktiki sual düşə bilər. Amma biz praktiki sualın üzərində daha çox dayanacağıq, çünki nəzərini zaten YouTube-da olan videolarımızdan izləyə bilərsiniz. İndi buradan əsasən düşən suallar, uşaqlar, belə suallardır ki, bir dənə bundan düşə bilər. Bu suala bənzər sual düşə bilər, bir dənə bu suala bənzər sual düşə bilər. Gəlin hərəsindən bir dənə işləməyə çalışaq, amma belə asan yerdən yox, gəlin çətin yerdən işləmək. Kitabın axırlarından, məsələn, buralar da pis deyil. 26-cı sual. Gəlin, 26-cı sualı
Həll eləməyə. Çalışın. Lan gizlətmək istəyirəm. Aşağı. İndi sualın şərtinə baxırıq. Deyir ki, tələbələr və onların yazıldığı fən kursları haqqında verilənlər bazası cədvəlində bir fraqment verilir. Mənə nə istəyir? Cədvələ görə riyaziyyat fənninə birinci qrupun neçə tələbəsinin yazıldığını təyin edir. Deməli, əvvəlcə mən hansı fən tapmalıyım? Riyaziyyat. Riyaziyyat haradadır? Riyaziyyatın kodları neçədir? 226. Riyaziyyatın kodu belədir. 226, riyaziyyatın kodu belədir. 220, 224. Yox, 224 yox, uşaqlar. Hə, altda bir dənə. Bu 220. 226, 224, bir də 225. Başqa varmı? Başqa yox. İndi həmin ədədləri nə edəcəm? Buradan da daha bir alacaq. 224, 225, 226. bəli, bir də 2026. 226 daha doğrusu. 226. İndi baxacağım. Mənə neçənci qruplar lazımdır? Birinci qruplar. Bu qeydə aldığım uşaqlardan neçəsi birinci qrup? İkisi. İkisi birinci qrup. Yox, qeydə aldıqlarından aldıqlarından ikisi birinci qrup. Bu da Babayevlə Rüstəmov. Bu biraz asan forması. Ən çətin formasını mən sizə göstərəcəm. Çətin forması üçün girəm yenə bizim kainat sınaqlarının, qəbullarının içinə, kainatın testlərinin içinə və sizin üçün buradan açıram verilənlər bazasının testlərini. Orada bir dənə çox maraqlı sual var. Çətin deməyək, maraqlı deyək bir sualımız var. Onu həll etməyə çalışacağıq uşaqlar. Verilənlər bazası mənim burada səhv eləmirəmsə, böyük ehtimal burada 3-cü kitabında. 3-cü kitab açırıq. Aha. PowerPoint-dir. Üç olar bu. Düz gəlirəm, kitabın düz arxası. Elə buradan izah edəcəm verilənlər bazasını. Biraz fasiləsi verək. Aha, baxın bu sual. Mənə deyir ki, verilənlər bazası fraqmentində qohumluq əlaqəsi əks olunmuşdur. Bu əlaqəyə görə, bunu burada yazım ki, yadınızdan çıxmasın. Bu əlaqəyə görə Salayeva YP-ni biraz sərgəst yazan üzrü sayın. YP-nin babasını tapın. Baba. Deməli, uşaqlar, mənə Salayeva YP-nin babası lazım. Deməli, uşaqlar, məntiqlə gəlin düşünək. Bizə Salayevanın babası lazımdırsa, mən onun babasını tapmaq üçün əvvəlcə onun nələrini tapmalıyam? Valideynlərini tapmalıyam. Çünki bax, fikir verin. Burada övladlar siyahısı var, valideynlər siyahısı var. Birinci, mən Salayevanı tapdım mı, onun valideynlərini tapdım. Və bu adamın babası, həmin o valideynlərinin nələri olacaq? Valideynlərinin valideynləridir. Ya ana tərəfindən babasıdır, ya da ata tərəfindən babasıdır. Başa düşdünüzmü? İndi gəlin Salayeva YP-ni burada tapaq. Salayeva YP-ni tapdım mı? Tapdım. Salam, cavab. Salayeva YP-nin kodu belədir. 2186. Deməli, bizim Salayeva YP-miz 2186-dır. Mən 2186-nın hansı siyahıda axtaracam babanı tapmaq üçün? Əvvəlcə övlad siyahısında axtaracam. Övlad siyahısında 2186-nı axtarıram. 2186, 2186 tapdım. 2186 tapdım. Deməli, bax, bu 2094 bunun valideynidir, bir də 2115 bunun valideynidir. Birindən hər hansı birinin atası ola bilər, biri anası ola bilər. Həm ata tərəfdən babası ola bilər deyə, həm ana tərəfdən babası ola bilər deyə. Heç birini neynəmirəm? Atmıram. İkisini götürürəm. İndi mənə baba lazımdır deyə bunu götürürəm ikisini də. 2094, 2094 və 2115 bu tərəfdən tapdım. Zaten 2094-ün iki valideyni də verilib deyə 100% 2094-ün iki valideynindən biri mənim nəyimdir? Babamdır. Yəni bu Salayeva YP-nin babasıdır. Onda 2094-ün valideynləri kimdir? 21, 2011-dir. Bir də 2012-dir. İndi bunlardan hansı kişidirsə, o mənim babamdır. Hansı qadındırsa, nənəsidir. Bəli. İndi baxıram.
2012 kimdir? Kişi. Bəs 2011 kim idi? Qadın. Deməli, bu adamın nənəsi Paşayeva PM-dir. Babası isə kimdir? Sadıqov. İyi adam. Familiya fikir vermək olmaz. Niyə? Ana tərəfdən babadırsa, familiya neyə bilərsən? Dəyişə bilər. Ümumiyyətlə, başqa ata-baba olsa belə dəyişə bilər. Mən də onu soruşacağım. Hər şey dəyişə bilər. Hə? Bir şey deyə bilərəm. Rəqəmlərin gedişinə bax. De, buyur. Orada 2115-də şeylədi. Bəli. Onun qabağındakini niyə baxmadıq? Çünki mən gördüm ki 2094 2 valideyni də 2094-ün verilir. Ondan sonra baxdım ki 21-15-i baxmağın böyük ehtimal mənası olmayacaq. Əgər tapa bilməsəydim 2094, onda qayıdıb bir də buna baxardım. Çünki mən istəyirəm ki, nəyim getməsin uşaqlar. Mənim vaxtım getməsin. 2094-ün 2 valideyni də verilibsə 100% bunun biri babadır. Mən onda da o birisi valideynin atasını, anasını tapmamı nə ehtiyac? Buradan düşə biləcək birinci sual. Bu normal idi, düşə bilər. Bir də siz çaşdırmaq üçün sən nəyini salardın? Deyərdi ki, bu adamın əmisini tap. Əmisi necə tapardın? Babasını tapdın mı? Atasını tapdın mı? Ay sağ ol. Atası ilə birlikdə eyni adamın övladıdırsa, hər hansı bir şəxs və həmin övlad da nədirsə, kişidirsə, qadın cinsinə baxıram buradan, deyəcəm ki, o nədir? Əmin. Keçdi. Mən bilmirəm, konkret burada əmili əlaqəsi olan bir fayl varmı, ad varmı? Ona görə bu sualın üzəri çoxdur. Amma düşünün ki, belə sualda düşə bilərmi? Elə gözəl düşər. Bu Asterix Obelix'də deyir ki, bir dənə tapmaca deyir. Baxmamısınız? Nəsə, yadman çıxdı tapmaca neydi? Ona görə çox üzərində durmuyor. Sonra bir də imtahana düşəcək və düşə biləcək yox, elə birbaşa düşəcək. İndiyə qədər bunun düşmədiyi olmuyor. Belə suallar. Amma mən biraz bunun notlusunu işlədəcəm ki, sizə lap çətin işlədək. Sonra yeri gəlmişkən, bizim fayl maskalarımız var idi. Ulduz. Ulduzun yerinə nə qədər simvol qoymaq olar? İstənilən sayda sual işarəsinin yerinə isə bir dənə. Məsələn, A yazıb ulduz qoyuramsa, bu nə deməkdir? A ilə başlayan sözdə neçə hərfli olsa olar? A yazıb sual qoysam nə olur? A ilə başlayan 2 hərfli sözlərdir. Bəs yaxşı, ulduz A nə deməkdir? A ilə neyniyən? A ilə olan və yaxud A ilə bitən sözlər və yaxud da sadəcə nə? Sadəcə A. Çünki ulduzun yerinə boş qoymaq olar. Amma sualın yerinə boş qoymaq heç olmaz. Bunu yadda saxlayın, bu da lazımınız ola bilər. Nəqd imtahan düşməyib, amma düşmə ehtimalı varmı? Var. Notda bir dənə sual görən kim uşaqlar, mənə deyin. Belə harada var bir sual. Əlbət ki, var idi, amma nəsə qabağıma indi çıxır. Mən istədiyim çətinlikdə sual görməyim. Bəli, kainatdan çətin sual var ya, sadəcə orada uşaqlar PDF-lər və sərgəsi PDF-lərdir. Ona görə mən onlardan öyrətmək göstərmək istəmirəm. Yaxşı, buna bax. Sadəcə notda da izah edəcəm. Yaxşı, özümüz belə eləyək də uşaqlar. Özümüz sual çətinləşdirək. Sual bizim əlimizdə deyilmi? Bizim əlimizdə də. Zat burada olmasa belə, gəlin biz elə eləyək ki, burada not istifadə edək. Və mən notu hara qoyacağım? Diqqətli olmaq. Notu düz bura qoyacağım. Hara qoydum? 2 dənə mötərizənin əvvəlinə bir dənə not qoydum. Diqqətli olacaq. 2 dənə mötərizə verilibsə, deməli birinci nə etməliyəm? Mötərizənin daxilini tapmalıyam. Sonra mötərizənin daxilində nə tətbiq etməliyəm? Not tətbiq. Birinci mötərizənin daxilində verib ki, məntiq 35-dən nə olsun? Böyük olsun. Məntiq 35-dən böyük olanlar deyin yazın. 1. O bərabər işarəsi varmı? Yoxdur. 1, 4, 5. 1, 4. Deyir ki, neynə onu? Or elə. Yəni neynə? Birləşdir. Neynə? İnformatikası 20-dən böyük olanlar. 20-dən böyük olan informatikalar kimdir? 2, 5, 6. Bəli, 2, 5, 6-dır. Birləşmə nə deməkdir? Hamısı. Başdan başlayıram, çaşmamaq üçün artan sırayla düzürəm. 1, 2, 4, 5, 6. Bunu götürün. Diqqətli olun. Qabaqda nə var idi? Not. Yəni neynə? Bunların heç biri olmasın. İndi çaşmamaq üçün yenə əvvəldən başlayıram. 1, 2, 2 var. Arada 3 yoxdur. 3 yazıram aşağı. 4 var mı? Var. 5 var mı? Var. 6 var mı? Var. Deməli, sadəcə buradan neçə çıxdı? 3 çıxdı. Bir dənə nə görürəm burada? Ənd görürəm. İndi mən bunu əndyə or eləyəcəm ki, hər ehtimala cavab çıxsın ən azından. Çünki sual biz dəyişdik axı. Heç xarici dil nə olsun? 20-dən böyük və bərabər olsun. Yəni, həm böyük olanlar düzdür, həm bərabər olanlar.
Birimdən İki ilə böyük bərabər olanlardan yalnız neçəni görürəm? 2 ilə 6-nı görürəm. Deməli, buradan cavab 3 çıxmışdı hamısından birlikdə. Or nə deməkdir? Birləşmə. Burada neçə var? 2 ilə 6. Cavab neçə çıxdı? 2, 3, 6. Bəs yaxşı. Kəsişmə nə demək? Ortaq olanlar. Ənd. Ənd o deməkdir ki, ortaqları götür. Məsələn, mən bunları kəsişdirsəydim, bu ikisini. Neçə götürməliydim cavabı? 5, 6. Burada 6 yoxdur. Burada 6 yoxdur. 5 saat. Bildiniz? Bu da imtahana düşən verilənlər bazasının 2 sual. Bunları bildiniz, indiyə qədər dediklərimi bir xeyli sual yazdım. 3, 2, 10 sual yaxın yazmışlar. İndi inşallah ki, keçək 30 sualında. Verilənlər bazasından başqa düşən tip sual görməmişəm. Ona görə keçirəm. Nəzəri sual əlbəttə düşə bilər. Məsələn, deyər ki, sənə ağac modelində olan əlaqələri say. Ağac modelində hansı əlaqə yox idi? Soxun bir əlaqəsi yox idi, çünki bir istiqamətli idi. Bəli. Yuxarıdan aşağı prinsipi uyğundur. Ağac modelinin əsas problemi nədir? Yeni obyekt əlavə eləmək, çıxartmaq çətindir. Hansı model iki modelin birləşməsinə əmələ gəlir? Yox, obyekt yönlü model nəyin birləşməsidir? Realyasiya ilə şəbəkənin birləşməsidir. Bir dənə düşə bilər buradan. Kartejlərin sayını tap. Kartej nədir? Sətirlərdir. Kartejin ikinci adı nədir? Sətir. Üçüncü adı nədir? Yazı. Bir də ingilis nə desə rekord. Sonra domen var idi. Domen nə idi? Sütun. Sütunun ikinci adı nədir? Sahə. Bir də fayl. İngiliscə desək fayl. Bəli. Bir də cədvəlin xassələrini bilirik ki, cədvəldə neçə sütun ola bilər maksimum bir verilənlər bazı cədvəldə? 255 dənə sütun ola bilər. Bəli, sütun ola bilər. Sonra cədvələr istənilən ardıcılıqla nə edə bilər sətirlər? Düzülə bilər. İki sütun adı eyni ola bilməz. İki sətir tamamilə eyni ola bilməz. Onların ən azı nəyi fərqli olmalıdır? Bir element. Hansı element deyirlər onu? Ən azı. Açar sayəsi ən azı fərqli olmalıdır. Verilənlər bazasından düşə biləcək bütün sualları qarşıladıq. İndi keçirik uşaqlar nəyə? Excel-ə baxdıq, verilənlər bazasına baxdıq, sonra əməliyyat sistemlərinə baxdıq, üçünə baxmışıq. İndi keçirik növbəti ən çox sual düşə biləcək hissələr. İndi nə edəcəm? Bu videonun bir bütöv qoyacam. Bir də böləcəm hissələrə mövzu. Plan mövzulardan düşə biləcək suallar. Bəli, o formada qoyacam. İndi keçirik digər hissəyə uşaqlar. Mənim imtahanda görə biləcəyim digər əsas suallar Word-dən olur. Word-dən də əsas suallar hansılardır? Copy və paste ilə bağlı olan suallar, yəni Ctrl-C, Ctrl-V sualları. Bunları da onsuz da bilirsiniz. Sonra bir də silmək, yəni backspace və delete'in istifadə olunduğu düymələr kombinasiyalarına aid olan suallar. Mən indi bunların hərəsinə aid sizə bir dənə nümunə göstərməyə çalışacağam. Ona görə qaydırıq qəbulların içinə ki, görək qəbulların içində bizə ona aid bir sual qarşılayacaq. Bu dinini deyəsən, mənə bu lazım deyil. Mənə burada bir dənə qəbulum var. Görək bu qəbulun içində dediyim tipdə bir sual düşübmü? Ona baxaq. Düşməmiş olmaz hər halda. Şu olar. IP ünvanlarını olsa qaydacaq. Yeri gəlmişkən, IP ünvanlarını burada gördüyüm halda. IP ünvanları yadaş nə qədər yer tutur? Və ya 4 byte. Niyə 4 byte yer tutur? Çünki neçə hissədən ibarətdir? 4 hissədən ibarətdir. Hər bir hissədən neçə simvol ola bilər? 255-ə qədər simvol ola bilər. Və 375 yazılıb aydın kimi nədir? Səhvdir. Ola bilməz 256-dan balaca. 256-nın özü də ola bilməz. Hamı 0 ola bilərmi 4-lüyün? Ola bilər. Elə bir qaydamız yoxdur ki, ola bilməz. Elə bir şey deyil. İndi 0-dan 255-ə qədər 0, 255 dənə də orada. Nə qədər simvol oldu? 256, 256 üstü 8-dir. Deməli, hər bir element 8 bitdir. 8 bitsə neçə baytdır? 1 baytdır. Ona görə bura 1 bayt, bura 1 bayt, 1 bayt, 1 bayt, 4 bayt. Bunu biliriz. İndi onu zaten qaydacağıq. Python zaten. Bax, görürsünüz, Excel-in diaqram sualı. Bayaq dediyim ikinci tipdədir. Birincinin, ikinci, üçüncünün, dördüncü. Bilirsiniz. Algoritma qaydacam, HTML ilə qaydacam. Bax, Word sualı. Word-də belə suallar düşür. Məsələn, bu nə işə yarayır? Qalan yazmaq, əyri yazmaq, altdan xətt çəkmək, və bunları bilirsiniz. Bu da nə deməkdir? Bax, şiddin rəngini dəyişmək. Bu nədir? Arxa fonuna müəyyən bir highlighter eləmək. Rəng verirsən ki, fərqləndirirsən. Bu ancaq yazı olan yerin arxa fonunda, amma vedrə olsa bütün seçilmiş hissənin hamısı var. Boşluqlar da nəzərə alınır. Belə Word-a aid bir dənə sual var mı? Qəbul olmasa atacaq, opsi qəbul olmalı. Parametrlər aiddə sual görə bilərsiniz.
Parametrlər bizim proqram təminatı, aparat təminatı mövzusunda. Bax, burada yazılan Core i7 nəyi göstərir? Prosesorun nəyini, tipini? DDR nədir? DDR RAM slotudur. Onda 32 nəyi göstərir bizdə? RAM-ı 4 TR HD. HD nədir? Xarici yaddaş. Yəni xarici yaddaşın tutulur. 4 GB. Bax, GeForce yazılan yadda saxlayın həmişə video kartdır. Video kart nə verədir? 4 GB-lıqdır. 17.3 nəyi göstərir? İnç. Ekranın diaqonalı 1 inç nə qədərdir? 2,54 sm. Wi-Fi nə göstərir? Bunun Wi-Fi dəstəklədir. Hər kompüter, çünki personal kompüter Wi-Fi dəstəklədir. Biz bunun üçün təəssüf ki, Word-ə aid başqa sual görmədik. Burada Word-də home tabı. Ümumiyyətlə, gənclər, Word-də düşə biləcək suallar ya home tabından düşür. Yəni, bax, burada. Buna aid YouTube-da mənim kanalıma açsınız, orada videolar var. Home-a aid düşəcək. Olmasa, insert-dən maksimum sual sala bilərik. Bir də insert-də table açanda asılan kontekstual tablar var. Layout-la dizayn. Bir də oradan sual düşər. Nəzəri sual olaraq deyirəm. Amma əsas düşəcək sual, məncə o birisi sual olacaq ki, Ctrl-C, Ctrl-V sualı, bir də Backspace, Delete ilə bağlı olan suallar. Gəlin açaq, başqa qəbullar görək onların içində biz nə qarşılayır. Vay sual, yaxşı yanaşmalı. Limin test obusuna da baxa bilərik və yaxud da konkret imtihana düşmüş qəbuldakı suallara da baxa bilərik. Amma sən düz deyirsən, limin test obusuna bizi konkret Word-ə aid daha çox sual qarşılayacaq deyə. Gəlin biz elə limin test obusuna. Sadəcə burada orijinal yaxşı PDF-imiz yoxdur. Gördüğün sadece səhifəsini tapmaq üçün bizə biraz dəstək lazımdır. Excel tapdırsa, yəqin ki, Word-də tapacaq. Dərsə qoşulmayanlar yaxşı olmadı, keş qoşulaydılar. Amma videonu istifadə edəcəm, izləsinlər. O göz sualı, bax, eyni sual orada var idi. Nə var eyni? Mətn redaktorlarını zaten biz proqram təminatla bilirik. Sonra baxın, delete və backspace düymə. Delete nə edir? Çoxlar səs qırılmadı ki, hər şey yolundadır. Zoom'dan qoşulanlar. Bəli, Çoxlar backspace hansı silir? Silir. Yəni, qısaca. Hətta mən bunu nəşirmiş sual yapmış. Bu belə bir cümlə. Bu cümlə. Mənim səsim qırılır. İndi necədir? Düzəldi? Qırılır? Bəli, Düzəldi bəli, mi? oldu. Tutaq ki, bax, kursor düz buradadır. Və mənim də qabağımda ancaq bu cümlə var. Bu cümlədən başqa heç nə yox. Biz tutaq ki, 3 dənə backspace bastıq. Onda kursorda neçə dənə sola siləcək? 3 dənə. 1 getdi, 2 getdi, 3 getdi. Çalışın ki, bunu nöqtələri eləyəsiniz ki, sonra sizə lazım olur. Sağdan tutaq ki, 4 dənə delete basmışam. Onda 4 dənə də hara silərəm? Sağdan silərəm. Bəli, bir dənə də burada boşluq var deyə boşluğu da silmiş olursun. Onu da sayırsan. Yəni, boşluq və ondan sonra 3 dənə. İndi, bu da vacib bir məsələ idi. Görək kimsə nəsə yazıb. Düzəlmədi, yenə qırılır. Düzəldi mi indi? Səsin baxırsan da zəhmət olmasa. Bir yax səssiz qırıldı. Hə, deyirəm ki, bax, tutaq ki, mənim qarşımda belə cümlə var, uşaqlar. Mən deyir ki, burada 3 dənə backspace, 4 dənə delete basmışam və kursor da bax, düz buradadır. Nöqtənin burası. Mən bayaq burada nöqtənin üzərinə xətti qoymuşdum, nöqtəni görmədiniz. Təzən nöqtə olaraq həll edin. 3 dəfə backspace basıramsa, nə silinir buradan? Birinci nöqtə silinir, sonra nə silinir? R silinir, sonra I silinir. 4 dəfə delete bassam nə olur? Sağ tərəfdən birinci boşluq, sonra A, sonra L, sonra da I silinir. Baxın, 4 dənə nöqtə qoydum, elə bu mənim dəstə delete basmağı deməkdir. 4 dəfə delete basmaq. Nöqtə mənim üçün ən asandır ki, nəyə mənim üçün işlədir? Qarışdırırsan. Nöqtə qoyduğum simvollarda sanki mənim üçün yox olmuş kimi bir şeydir. Sonra deyir ki, mən endə bastım. End hara aparır? Sətrin sonuna apardı. Sonra deyir ki, 3 dənə delete bastım. Sətrin sonuna aparandan sonra delete basmanın bir mənası varmı? Yox, heç nə dəyişir eləməyəcək. Nəsə varsa, bəli, onu ələ siləcək düzdür. Amma indi hal-hazırda mən deyirəm ki, mən faylımda ancaq bu cümlə var, başqa heç nə yox. Sonra deyirəm, onu bastım, bura gəldim. Burada backspace basmağa bir mənada kəsb edirmi? Əvvəldə heç nə yoxdursa, heç nəyə kəsb edirəm. Onda deyirəm, bəs 3 dənə delete bassam, yenə nə getdi buradan? 1 getdi. Yaxşı, mən heç nəyi seçmədən Ctrl-U-ya bassam, nəsə olarmı? Bəli, heç nəyi seçmədən. Onu seçirəmsə, altdan xətt. Belə sual qarşıladıq, backspace delete sualını qarşıladıq. İndi gələ biləcək növbəti təhdid budur ki,
Ctrl-C, Ctrl-V sualdır. Ona aid də bir dənə fayl tapaq. Ən çox düşən suallar çünki bunlar. Təbii ki, başqa suallar da düşə bilər, amma hə. İlk mətn seçilmiş. Mətnin seçilmiş fraqmentinin yerini dəyişmək üçün nə istifadə etmək lazım? Bu bilirsiniz olar. Ya hamısını seç, Ctrl-X-ə bas. Ya da nə ilə? Ya da ki, seç, sol düyməni üstə tut, sürüşdür və bura. Bu sürüşdürəndə kontrol bassan nə olardı? Onun yeri dəyişməzdi. Kopyası gedərdi. Başa düşdünüz? Kontrol basanda kopyası gedir, yeri dəyişmir. O kopyasını yapın. Kata gördüğünüz üzere kata basarım, sonra da olan yerde paste'e basarım. Bu artı nelerdir? Yani mübarek. Bu tarafta mesela sol gözler. Müəllim, səssiz qırılır. Gözleyeyim bu görüm burada zoom'da problem nədir? Mənim normalda səsim qırılmalıdır. Telefonla çünki boşmuşam. İndi necədir? Normaldır. Yaxşıdır. İndi suala diqqət. Mənə belə bir sual verir. Və belə bir paragraflar verilir. 3 dənə paragraf verilir. Və məndən soruşur ki, aşağıdakı əməliyyatlar həyata keçirdikdən sonra alınan filan abzasların sırasını müəyyən edir. Birinci nədir? İkinci abzas seçilir və nə basılır? Ctrl-X basılır. Onda ikinci abzas nədir burada? Yox oldu, amma hara getdi o? Mübadilə edilir. Yox, boş qalmır. Onlar birləşir. Konkret ona deyirəm olursa. Bir dənə dəqiq yoxlayım. Çünki tam indi əminliklə deyə bilim. Kitabların taliyyələri. Onu göstərdim. Sonra dinləyirəm. Kursor 3-cü abzasın əvvəlinə gətirilir, yəni bura gətirilir. Nə basılır? Onda o nə deyir? Yerinə qayıdır. Yəni bunlar olduğu üçün belə ödəmirəm. Sonra sonuncu abzas seçildi və nə basıldı? Ctrl-C basıldı. Yəni 3-cü abzas nədir? Kopyaladım. Sonra deyir ki, bunun Ctrl-C-ni 5 dənə də basıldı, 3 dənə də basıldı. Fərqi aydın ki yoxdur. Ən sonunda deyir ki, kursor ikinci abzasının əvvəlinə gətirilir. Mən istə vermə basdım. 2 dəfə Ctrl-V basdım. Ən axırıncı nə getmişdi yaddaşa? Sağ ol. Ən axırı 3-cünü aparmışdım. Ctrl-C-ni aparmışdım. İkinci abzasının əvvəlindən gətirib Ctrl-V 2 dəfə basmağım. Oradan 2 dənə nəyin əlavə olmalıdır? 3-cü abzasının əlavə olmalıdır. Buna görə bizim harada bir balaca xətamız var ki, burada belə bir problem yaranır. Bir dənə baxırıq, ikinci abzas seçilir və Ctrl-X basılır. Onda ikinci abzas gətirir. Tutaq ki, bunlar bir ikinci seçilir. Ctrl-X birincini, ikincini buradan apardı. Çünki Ctrl-X-lə kəsdim, amma onun qalib mənə düşübdür. Kursor bir 3-cü abzasın əvvəlinə gətirildi. Bu 3-cü abzasın əvvəlinə gətirildi. Və Ctrl-V klaviş kombinasiyası çıxıldadır. Yenə buradan onu təsəvvür qayıtlayır. Sonuncu abzas seçilir. Altda da var. Sonuncu abzas seçilir, Ctrl-C basılır. Sonuncu abzas seçdim, Ctrl-C-yə bastım. Tamam, kopyaladım. Sonra ikinci abzasın əvvəlinə gətirilir. Ctrl-V basılır. 2 dəfə Ctrl-V bas demir inşallah. Siz ikinci abzasının əvvəlinə gətirir. Bəzi hallarda biz saçdırmalıyıq, 2 dəfə basılır, 3 dəfə basılır. Ctrl-C 3 dəfə basmalıyıq, 2 dəfə basmalıyıq, fərqi yoxdur. Amma V-yə basmalıyıq. Çox fərqli. İlkin ikincinin əvvəlinə gəl, bir dənə bas. V bas. Onda ikincinin əvvəlinə gəlib Ctrl-V bassan. Bu hara düşəcək? Aşağı düşəcək. Ən axırıncı yaddaşda kim var idi? Rığım. Rığım gəlib neyin arasına düşəcək? İ-lə bəli. Onun qabağına arasına düşəcək. Yəni uşaqlar, bir dənə burada rığım var. Düşdünüz? Yəni in, rem, sonra for, ən axırda bir dənə də təzən rem. Var mı elə bir variant?
Bir də uşaqlar, bax desəydik səndən ikinci abzas seçildi, kontrol V-yə basıldı. Onda nə baş verir? O seçdiyin orada nə olur? Yoxa çıxır və kontrol V mübadilə ferindəki onun yerinə gətirir. Aydın oldu? Nə dedik? Əgər seçim kontrol V-yə basıramsa, artıq mübadilə ferindəki seçdiyim hissəni yerinə gətirir. Seçdiyim hissə ki, adı məsələn, Azərbaycan sözü yazdım. Seçim sonra A hərfinə basın. Olsa, Azərbaycan silinəcək yerinə A hərfinə. Yox, A hərfinə basıramsa. A hərfinə. Bilmirəm, kontrol V-yə basın. Azərbaycan yazmışam, Azərbaycanı seçirəm, sonra A hərfinə basın. Azərbaycan silindi, yerinə nə gəldi? A hərfinə. Aydındır? Uşaqlar. Word-dən gələ biləcək bu sualları da qarşıladıq. Şimdi burada videonu dayandıram ki, video çox uzun olmasın. Ondan sonra qalan hissəni davam edəcək. Mən